İnsan alverində təqsirləndirilərək həbs edilən tanınmış prodüser Təranə Səmədova azadlığa buraxılıb. Bu barədə UXAZ-a Təranə Səmədovanın vəkili Janna Bağrova məlumat verib. O deyib ki, Ali Məhkəmədə Fərhad Kərimovun sədrliyi ilə keçirilən prosesdə prodüserin cəzasının azaldılması barədə qərar verilib. Artıq qərar icra olunub və Təranə Səmədova bu dəqiqələrdə cəza çəkmə məsələsindən azadlığa buraxılıb. Xatırladaq ki, Nərmanov rayon məhkəməsinin hökmü ilə Təranə Səmədova 1 il müddətinə azadlıqdan məhrum edilib. O məhkəmənin iclas salonunda həbs olunub, prodüser Bakı Apellyasiya Məhkəməsinə müraciət etsə də onun şikayəti təmin edilməyib. İttihama görə Təranə Səmədovanın barəsində Daxili İşlər Nazirliyinin İnsan Alveri üzrə Mübarizə İdarəsində cinayət işi başlanıb. O, iki qadını fahişəliyə cəlb etməkdə ittiham olunur. Cinayət işi üzrə iki qadın zərər çəkmiş şəxs qismində tanınıb. İstintaq orqanı tərəfindən Təranə Səmədovanın barəsində Cinayət Məcəlləsinin 243.1-ci maddəsi ilə ittiham elan edilib.